Azerbaycan ordusu bir gece ansızın gelebiliriz doğrultusunda Şuşa'ya sızdı, girdi ve dün itibariyle yoğun çatışmalar vardı. Yoğun çatışmalar sonrası şu müjdeyi verebiliriz. Şuşa Azerbaycan ordusu tarafından kontrol altında. Azerbaycan ordusu Şuşa şəhərinin ətrafında yerləşən bəzi kəndləri işğaldan azad edib. Bu barədə TRT Haber telekanalının cəbhə bölgəsində olan əməkdaşı xəbər verib. Məlumatda həmçinin Azərbaycan ordusunun Cəbrayıl rayonunda Şuşa istiqamətində, Qubadlı rayonundan isə Laçın dəhlizi istiqamətində irəlilədiyi bildirilir. Azərbaycanın xüsusi təyinatlı birlikləri hər iki istiqamətdə düşmənə ağır zərbələr vurub. Onu geri çəkilməyə məcbur etdiyi cəbhədən verilən məlumatlar sırasındadır. Az öncə isə Türkiyənin A Haber kanalının muxbiri artıq Azərbaycan ordusunun Şuşaya nəzarəti ələ aldığını qeyd edib.